44 günlük müharibə Azərbaycan ordu quruculuğuna ayırdığı diqqətin nəticəsi idi. 2000-ci illərdən etibarən Azərbaycan silahlı qüvvələrinin inkişafına ciddi diqqət ayırmağa başladı. Dünyada gedən müharibənin ümumi strateji xəttini analiz edən Azərbaycan hər dövr üçün bir inkişaf mərhələsinə xüsusi fikir verirdi. İlkin olaraq artilleriya və zirehli texnikanın imkanlarını artan Azərbaycanın növbəti addımları digər qoşun növlərinə təsir etməyə başladı. Operativ taktiki raket sistemleri ve döyüş aviasiyası ordumuzun növbəti inkişaf mərhələsiydi. Azərbaycan dünyada gedən lokal hərbi əməliyyatları ve yüksək texnoloji hərbi infrastrukturu diqqət mərkəzində saxlayaraq, xüsusi təyinatlı qüvvələr ve dron kamikadze, pilotsuz uçan aparatlara da xüsusi fikir verməyə başlayırdı. Kəmiyyət ve keyfiyyət baxımından xüsusi təyinatlı qüvvələrin artırılması ve pilotsuz texnologiyalar ordumuzun vacib elementinə çevrilirdi. Müdafiə Sənayesi Nazirinin yaradılması ve bu strukturun ordu quruculuğunda xüsusi yeri danılmazdır. Bütün bu adımlar onu gösterirdi ki, gec-tez Azərbaycan işğal olunmuş torpaqları azad edəcək. Qardaş Türkiyə ile birgə keçirilmiş təlimler ordumuzun bilik ve bacarıqlarını durmadan artırırdı. Ordunun təminatı, silah ve texnikali təhkizatı göz karşısındaydı. Biz her an başlayabilecek müharibəyə hazır idik. Müharibə isə özünü gözlətmədi. Aprel döyüşləri, Tovuz hadisələri və vətən müharibəsi. 100 il ideoloji və 30 il döyüşə hazırlaşan düşmən 44 gün ərzində darmadağın edildi. Bununla da Azərbaycan hansı hərbi gücə malik olduğunu göstərdi. Yüksək texnologiyaların istifadəsi, bu ana qədər dünyada aparılmış hərbi əməliyyatların analizi və nəticələrdən yararlanmaq bizə böyük qələbəni yaşatdı. Azərbaycan ordusunun apardığı hərbi əməliyyatlar müasir hərb elmində xüsusi trendə çevrildi. Qələbə qazanan Azərbaycan ən yüksək səviyyədə növbəti analizlərini apararaq daha bir nəticəyə gəldi. Bu nəticəni Ali Başkomandan İlham Əliyev 26 fevralda keçirdiyi mətbuat konfransında da səsləndirdi. Hərbi sahədə işbirliyimiz davam etdiriləcək. Mən müharibə dövründə demişdim ki, və bu hər kəsə bəllidir ki, Türkiyə ordusu dünya çapında ən güclü ordular sırasındadır. NATO'da güc baxımından ikinci ordudur və biz də Azərbaycanda Türk ordusunun kiçik modelini yaratmaq əzmindəyik. Və artıq bu sahədə əməli praktiki işlərə start verildi. Məhz Türk ordu modelinin götürülməsi əbəs yerə deyil. Türk ordusu keçirdiyi əməliyyatlarda nə qədər mobil və döyüşə hazır olduğunu göstərib. Eləcə də Türk ordusunun modelinə istinad Azərbaycanın qısa bir zamanda daha güclü və təcrübəli ordu yaratmaq imkanı da verir. Müharibədən yenicə çıxmış Azərbaycan ordusunun ən müasir silah və texnika ilə təmin olunması da özünü çox gözlətməyəcək. Prezident İlham Əliyev mətbuat konfransında bu məqama toxunmaqla bizim silahlı qüvvələrin nə dərəcədə silahlı və hazır olacağını göstərdi. Eləcə də pis silah yoxdur, baxır o kimin əlindədir və necə istifadə olunur deməklə, Ali Başkomandan gələcəkdə də ordumuz üçün hansı ölkələrdən silah alınacağını göstərdi. Müharibə dövründə biz yeni təcrübə topladıq. Çünki bizim ordumuz demək olar ki, müharibələrdə iştirak etmirdi və sadəcə olaraq bu sahəyə nəzəri baxımdan necə də yaxınlaşırdı, yanaşırdı. İndi müharibə çox böyük bir təcrübədir və bu təcrübədən biz düzgün nəticə çıxartmalıyıq. Böyük uğurlarımız olubdur. Eyni zamanda müharibə dövründə müəyyən çatışmamazlıqlar da olubdur. Bunu da biz gizlətmirik. Və müharibə dövründə Ali Başkomandan kimi qəbul etdiyim qərarlar, o cümlədən hərbi personellə bağlı qəbul edilmiş qərarlar məhz onu göstərir ki, müəyyən problemlər də üzə çıxmışdı, amma biz onları həll etdik. Məhz müharibə dövründə olan çatışmazlıqların elə hərbi əməliyyatlar zamanı aradan qaldırılması belə deməyə əsas verir ki, Azərbaycan komandanlığı çevik qərarlar qəbul edə və onu həyata keçirə bilir. Dünya hərb tarixində məhz bu tip çatışmazlıqlar ucbatından bir sıra ölkələrin müharibənin uduzması misalları var. Amma Azərbaycan tam əksini göstərdi. Prezident Ordu Xalq Birliyi ən çətin imtihandan uğurla çıxmaq imkanı verdi. Artıq gələcəkdə yeni tip Azərbaycan ordusunu görmək mümkün olacaq. Məxfiliyi nəzərə alaraq, indi ordunun hansı xətt düzə inkişaf edəcəyini demək olmaz. Amma onu demək mümkündür ki, yaxın vaxt ərzində Azərbaycan ordusunu texnoloji, silah və təminat baxımından daha yüksək səviyyəli və döyüşkən olacağını görmək mümkündür. Tarixə nəzər salanda, 20 ildən az müddətdə ordunu yenidən quran və çox çətin müharibədə qalib gələn ölkəni tapmaq olmur.
Amma Azərbaycan bunu edə bildi.